Bakı şəhəri 8-ci mikrorayon Hüseynov küçəsində Narmobil tərəfindən yeni konsepsiya ilə hazırlanmış Nar Dünyası satış və xidmət mərkəzi istifadəyə verilib. Yeni açılan satış və xidmət mərkəzinin əsas konsepsiyası mobil rabitə ehtiyaclarını ödəmək üçün bir məkanda bütün xidmətləri təqdim etməkdir. Mərkəzə gələn abonent eyni zamanda həm telefon danışığına görə ödəmə həyata keçirəcək, müştəri xidmətlərindən istifadə edəcək, mobil telefon kimi vəsaitləri əldə edə biləcək. Nar Dünyası satış və xidmət mərkəzində olan qonaqlar hər sahə üzrə tətbiq olunan yüksək xidmət, yeni Nar 3G modemlər, müasir telefon avadanlıqları ilə tanış olub, yüksək sürətli mobil internet bağlantısından canlı istifadə ediblər. Nar Dünyası satış və xidmət mərkəzinin əsas üstünlüyü ondan ibarətdir ki, bura gələn abunəçilər bir neçə xidmətdən eyni mərkəzdə yararlana biləcəklər. Nar Mobile tərəfindən Bakı şəhəri ilə yanaşı Cəlilabad və Ağcabədi şəhərlərində də açılışlar edilib.